İyunun 21-dən iyunun 5-inə dək Bakı, Sumqayıt, Gəncə, Yevlax, Cəlləbat, Lənkəran və Masallıda xüsusi məhdudiyyətlər tətbiq olunacaq. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın nümayəndəsi Leyla Abdullayeva deyib. O bildirib ki, bu yerlərdə vətəndaşlar SMS icazə ilə evdən çıxa biləcəklər. Dövlət və özəl təşkilatlarda isə çıxma ilə bağlı məhdudiyyətlər olacaq. Ticarət obyektləri bağlanacaq. Bərbərxana və gözəllik salonları bağlanır. Müzey və sərgi salonları bağlanır. Açıq havada idman oyunları qadağan edilir. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Bu videonu bəyənin və şərh yazın.